İlk təlimdən əvvəl jurnalistlər ölkəmizin logistika mərkəzi olan Bakı limanının texniki imkanları, əsas yük terminalı, Roro və Bərə terminallarının fəaliyyəti ilə tanış olub, yük aşırma prosesini yerindəcə izləyiblər. Jurnalistlərə limanın mütəxəssisləri tərəfindən qitələri birləşdirən əsas nəqliyyat dəhlizləri barədə məlumat verilib. Avropa ilə Asiyanı birləşdirən orta dəhlizin əhəmiyyəti və onun alternativləri ilə müqayisəsi təqdim edilib. Müştəri terminalının illik aşırma həcmi 7 milyon ton, üstəgəl 100 min TEU konteynerdir. Bizim terminalda konteyner yüklər, səpkili yüklər, ədədi qalaq yüklər və proyekt yükləri aşılması həyata keçirilir. Yük aşırma körpülərimiz 6 ədəddir. Həmin körpülərdən 4-ü dəmir yollarından təhsis olunub. Bu da səhvkülü yüklərin operativ olaraq vagonlara yüklənib yola salmasına xidmət edir. 46 min kvadrat metr açıq ambar sahəmiz var. Qeyd edilib ki, Bərə və Roro terminalında yer alan gəmilər 52 və 54 vagon götürmə qabiliyyətinə malikdir. Bundan əlavə gəmilərə tırlar, qoşqular və minik maşınları da yükləmə mümkündür. Bu gəmilərlə həmçinin Qazaxıstan və Türkmenistan istiqamətində sərnişinlər də daşınır. Bu körpülərin illik yük aşırma qabiliyyəti 6,2 milyon tondur. Bu Bərə körpülərindən Qazaxıstan və Türkmenistan istiqamətində gəmilərimiz, Bərə gəmilər hərəkət edir. Bundan əlavə bu gəmilərə tırlar, qoşqular və minik maşınlarda yüklənmək mümkündür. Bakı limanında yük daşıma göstəricisi mütəmadi olaraq artmaqdadır. Bu ilin 10 ay ərzində Bakı limanından 4 milyon 707 min ton yük daşınıb ki, bu da ötən il müqayisədə 18% artım deməkdir. Təlim iştirakçılarına Zəngəzur dəhlizinin ölkəmizdə tranzit keçməklə daşınacaq yükün həcminə təsiri, onun istifadəyə verilməsi ilə birgə orta dəhlizin əldə edəcəyi üstünlüklər barədə məlumat verilib. Media nümayəndələri Bakı limanında tətbiq edilən müasir elektron sistemləri və bu yeniliklərin yük aşırmaya təsiri barədə də məlumatlandırır. Bakı Beynəlxalq Dəniz Ticarət Limanı Qapalı Səhmdar Cəmiyyətinin direktoru Talih Ziyadov onlayn görüşdə limanın inkişaf templərindən də söz açıb. Qeyd olunub ki, Zəngəzur dəhlizinin açılması region ölkələrinə, onların nəqliyyat siyasətinə və arxitekturasına əsaslı təsir edəcək. Limanın strateji planlama və inkişaf departamentinin müdiri Xudayar Həsənli isə bildirib ki, Zəngəzur dəhlizinin açılması vaxta qənaətə və yüklərin daha sürətlə daşınmasına səbəb olacaq. Bunun digər üstünlüklərindən də biri Azərbaycan üzərindən keçən yüklərin, tranzit yüklərin də dəniz yoluyla daşımaları, istər Çindən, istər Avropadan və Amerikadan Orta Asiyaya dəniz yoluyla daşınan yüklərin də bir alternativ variantı yaranır ki, bu təkcə Qara dənizdən yox, Aralıq dənizindən də və Zəngəzur dəhlizindən istifadə edərək Azərbaycana, eyni zamanda Orta Asiyaya daşınan yüklərdə həm zaman baxımından, həm xərc baxımından kifayət qədər böyük üstünlüyü yaradır. Təlimdə jurnalistləri maraqlandıran suallar cavablandırılıb. Elmir Məmmədov, Elçin Tağıyev, Tural Orucov xəbərlər.